Azərbaycanda daşınmaz əmlak bazarında ucuzlaşma müşahidə olunur. Ekspertlərin fikrincə, qiymətə təsir edən amillərdən biri də bazarda canlanmanın olmamasıdır. Brokerlərin sözlərinə görə tikintiyə nəzarətin güclənməsi də başlıca təsirlərdəndir. Yeni tikililər artıq çoxalmışdı və ona görə də qiymətlər biraz bahalaşmışdı. Amma artıq son vaxtlarda bu yeni tikililərin sayı azaldığı üçün bu qiymətlərə də təsir etmişdi. İlin əvvəlindən ortasına nisbətən qiymətlər nisbətən azalmışdır. Kim nə qədər maaş alırsa ola bilər, kiminsə gücü çatır. Ancaq çox insanların gücü çatmır. Vəziyyətin yaxşı olarsa imkan olar. Yəni özün istəsən, hər şey insanın özünün əlindədir. Dövlətin tikinti sektoruna tətbiq etdiyi standartlar da mənzillərin qiymətinə təsir edir. Bu gün tikinti bazarında təəssüf ki, elə şirkətlər bəzən uğur qazanır ki, onların nə tikinti bazası var, nə yüksək keyfiyyətli tikinti işləri görür, ancaq ucuz məhsul deyək ki, ucuz tikinti xidmətləri əldə təklif etməklə bu qiyməti aşağı salır. Bakıdakı mənzil qiymətlərini dollarla hesabladıqda onların dəyərinin digər ölkələrlə müqayisədə ucuz olduğu ortaya çıxır. Misal olaraq Türkiyənin müxtəlif şəhərlərində evlər Bakı ilə müqayisədə daha bahadır. MDB ölkələri ilə müqayisədə isə Azərbaycanda mənzillər daha ucuzdur. Ekspertlər isə bu müqayisəni bir istiqamətli aparmağı düzgün saymır. Qət olması məqamlardan biri də təkcə qiymət deyil, həm də keyfiyyət məsələsidir. Mənzil kommunal təsərrüfatının mövcud vəziyyəti. Ciddi təhlillər aparası olsa, müqayisə aparası olsa, bakı Azərbaycanda bugün mənzil qiymətləri Şərqi Avropa ölkələrindən bahadır. Moskva və Peterburqu çıxmaq şərti ilə Rusiyanın digər şəhərlərindən qiymətləri bahadır. Mütəxəssislər xarici vətəndaşların Azərbaycanın daşınmaz əmlak bazarına investisiya yatırmasının ölkə üçün çox sərfəli olduğunu deyirlər. Hazırda Azərbaycandan ən çox evi MDB ölkələrində yaşayan həmyerlərimiz, İranlılar, Ukraynalılar və ərəblər alır.